keserim. Mən elişən qulağını keserim. Alçaq kəsərsən. Eşdirsən məni. Tövq oğurdu. Sən nə kişilikdən danışsan? Evet, sən nədən danışsan? Sən nə kişilikdən danışsan? Baş açmıyorum. Nə göt və baş bayaqsan? Evet, göt və baş var. Yaxram zuz. Eşdirsən? Sən mənim əksinin ağzını sikim. Kim məyilişirsən? Kimliyindən asılı olmayaraq. Baş açmıyorum. Kimsən? Kim məlikənin bu şəhərdə, bu Bakıda var yoxunu? Yaxşı. Eşdirsən məni. Dincəldin? Dincəldin yox. Adam kimi özü apar. Adam kimi aparmır. Mən səninlə normal hərəkət edirəm. Sən məndən məzə çıtladırsan. Mən sənin kimlərlə məzə çıtladıram. Yaxşı normal özü apar. Yaxşı oğlan kimi apar ala. Sən nə dedin? Sən söyledin mi? Sən hiç söyledin mi? Sən hiç söyledin mi? Başa düşdüm, vermərəm ekranı, davay, nömrəm var səndə. Ekranın dalında söyən kişidir. Ekranın dalında söyən yox, gəl üzbəyə sürüşək. Gəl. Niye? Gəl də. Niyə nervlənirsən? Prim nədir, o nə deməkdir, sən girirsən...